Konstitusiya necə sizə deyim mən? Qanunlar toplusudur. Başa düşürsəm, insan hüquqlarının toplusudur. Başqa nə deyim mən? Konstitusiyada bildiyiniz maddə var? Niyə yoxdur? Misal üçün hansı? Məsələ 28-ci maddə. İnsan hüquqlarının qorunması. Nə bilim. Konstitusiyada əzbər bildiyiniz maddə var? Xeyr. Konstitusiya. İşdən Konstitusiya dövlətin atributudur. Mən deyərdim. Necə bayraq kimi, ondan sonra himni kimi. Ona görə hər bir dövlətin özünün konstitusiyası var. O konstitusiyanın da hərəkət eləmək lazımdır. Konstitusiyanı, məsələn, Milli Məclis verir, konstitusiyada onlar tərtib edirlər. Onun əsasında da demək, bizim hökumətimiz o qanunları yerinə yetirir. Prezidentlə razılaşırlar. Yaxşı yerlər doğru hesab edirəm. Bəs o zaman konstitusiyada əzbər bildiyiniz maddə var? Var, tam belə ona, bilirsiniz, fikir vermirəm bunu. Mən başqa şeyə məşğul oluram. Ona görə o konstitusiya olanda gərək onunla ciddi olmalısın. Ha, o konstitusiyada o qışqırırlar illərə, onun üçün siz. Konstitusiya belə xalq öz tələbini istəyir də. Azadlıq, yaşamağa, gözəl günlər, gözəl ayınlar, gözəl yeməklər, gözəl torpaqlarımız, hamısı konstitusiyaya asılıdır. Konstitusiyada əzbər bildiyiniz maddə var? Əzbər bildiyim materyal. Maddə. Maddə. Azərbaycanın yaranması. Nə olar ki? Bəs konstitusiya əzbər bildiyiniz maddə var? Maddə yox, bilmirəm. Qanunlar. Konstitusiyada əzbər bildiyiniz maddə var? Əzbər bildiyim hal-hazırda yox. Konstitusiya qanunlarımız orada qeyd olunur. Bəs konstitusiyada əzbər bildiyiniz maddə var? Yalan deyərəm valla. Yalan deyərəm. Konstitusiya. Soruşum gələn. Tələsirəm. Bizim hüquqlarımızın olan bir necə siz dedim, ya rus qızı içinə, no, başa sala bilərəm. Yəni bizim bütün qanunlarımız, bizim demokratik vəziyyətimizdən göstərişlər var orada. Deputatlar o konstitusiyanı necə sizə başa salım, istifadə edirlər, bəli. Yəqin ki, hər şey bizə aid olan bir şeydir, düzdür mü? Konstitusiya günümüz düzü sözü yadımdan çox ki, hansı gündür? Ancaq mən vəbşi arzu edirəm ki, bu konstitusiya əməl olunsun. Konstitusiyada əzbər bildiyiniz maddə var? Oh, yox, deyə bilmərəm.